hiç bolmasa istimalçılardan bolaylı. Mən daim digidək milletimiz haqqında əyibləşlərini, zarlanışlarını anlayıp durmən. Hər qaytım bundaq millətik qartılğan əyibləşlərini anlığınımda xuddi biri qeyrindişim üstünü şikayet qılvatqan dəkli bir aram bulub gitmən. Əməliyyəti şu şikayet qılğıçlar mı bizim qeyrindaşlarımız? Yəni gelib onların şikayetlerini xata digilimi bolmaydı. Lekin minan bir aram bulduğunum bu əyibləşlərinin pütkül millətik qartılğanlıqıdır. Eğer onda qara quyuq əyibləşik toğır gəlsə, biz nurğunluğun pak diyanetlik, isil pəzilətli qeyrindaşlarımızğa haqsızlıq qılğan bolmamdıq. Qismən kişilərinə xatalıq arqılıq bütkül millət əyiblənsə, o halda biz millətki töhmət qılğan bolumuz. Minancı illət kimdir bolsa, şu əyibləş gerek. Dünyada mutlaq yaxşı millət, ya ki mutlaq nacar millət mövcud deməz. Bir millətdə, birlə vaqtda hər xil iqimlar birgi mövcud bulub durudu. Hazır mən bildiğin nurğun xeyir süyer kişiler özü bar bolğan imkaniyetlerden paydalanıp milletki xalis xizmet kılavadudur. Məsələn, Milli Tibabət Ustazımız Mütəllib Hacim özünün qımmetlik vaxtı ve zihnini sərib qılıb, nurğun kişilerin Milli Tibabət ilindən aylab haqsız dərs ötüb bərdi. Universitet oquğusu bolğan Muhammed İminmu özgü oxşaş millet üçün xizmət qılış isteği küçük bolğan bir qısım yaşlar bilen birlikdə qışlıq tətil vaxtını paydalanıb robot kurslarını içib neçə yüz oquğucunu haqsız tərbiyyədi. Yaqında Doktor Abdurrahim Dövlət həmimizin öyü bənd bulub qalğan bu günlərdik hayatımızın bir itiş. Texmo muhimi kəlgüsü ümidimiz bolğan evlatlarımızın sapalıq tərbiyyiləş üçün torda din və pən birləşdirilgən asasda yuxarı sübətlik ail tərbiyisi dərisini başladı. Mən bildiğim kızlarımızın Gülmirəmi Uyğur tağımlarını YouTube'da Türk qeyrindaşlarımızla tonuşduruş bilən bir vaqtda ən muhim nişan bulğan milli dərdimizin altı atıdı. Onundan başqa, Marmara Universitetini əla nəticə bilən tamamlab, neçə yüz oquğucunun içində Kanada'da oxuş prosesiga erişkən od yürək yaş Obul Qasım, özünün matematikadaki alayda qabildinin hazırdan başlaplı millətki təqdim qılış üçün torda birinci illiqdan 12-ci illiqçı bolğan həqsiz matematikasını başladı. Bunlarının həmiz qıldığan işi yox, zerkib qalğan insanlar mıdır? Yaq, dəl əksicə. Bunlar bir minut vaxtını altınğı tegişməkdiğən, qılıdığan işinin cıxlıqdan keçinin şiirin uyuqlarını vazgeçivatqan, vətən millət üçünü hər zaman qurban beriş təyyar durvatqan bizden söyümlük uyğurlarımızdır. Əlbəttə mən anlamıqan, bilmigən, sansız, namsız qəhrəmalarımız var. Onlar mı xudumuş söyümlük kişilerimizdəklə pəqət və pəqətlə Allah rızası üçün, millətimizin kəlgüsü üçün, burun uxlab qalğan vaqtlarının ornunu tolduruş üçün, texik oyğanmağanlarını oyğutuş üçün, yüksək bir qayə, vətənin hörlük üçün uyuqsidin, rahididin, şəxsi mənbədidin, həmmə və həmmədin keçib, hər sahədə can dikib xizmət qılmaqda. Şuna biz avam bulu sübtümüz bilən bu xizmətlərgi səl qarmaylı. Tordu ötülatqan bu dəyəsliklərini öz ara tarqdaylı. Həmmə ilə mənbədlənsin. Doktor Abdurrahim Dövlətinin pərzənd tərbiyisi dərisini obdan alab pərzəndlərimizin tərbiyyiləşi köngül böləyli. Minacı bu dəris pəqət pərzənd tərbiyisi dərisləməz. Eyni vaxtda ata anılarını birlikdə tərbiyyiləydiğən dəris ikən. Başlanğış ya ki otur məktəb boğusur var bolğan ailələrdə Obul Qasımdan tordu ötüvatqan matematika dərisini alaylı. Məktəbdə köpüncü oxuğuşlarının qeynindiğin dəl matematika dərisi. Bundaq yaxşı fırsatını çın tutaylı. Bir tiyin pul xəclimək, öyümüz oldurub, onlarının talay vaqt və zihnini sərib qılıb təyərləğən bu dərislərini anlaşqımız susuqlasaq, uçağda bizim tərifləyilən ağı tılışınazlar yenidil icat qılışıq doğru gelirdi. Bu xudda aşk olsaq, adamı oxuşdurub tamaq etib bərsək, qorunluqdan qopuş xoş yaxma yedib alğan dəkli bir iş. Başqalarının əmkikini hörmət qılaylı. Bu xalis xizmətlərinin qımmətini biləyli. Heç bolmasa, yaxşı istimalçılardan bolaylı.